Nəcəf mənim xoş gəldik sizi. Mən də sizi xoş gördüm. Necəsiz? Hər şey qaydasında, təşəkkür edirəm. Minnətdaram gəldiyinizə görə. Nəcəf mənim ilk olaraq tanıyaq sizi. Mən Nuruzov Nəcəf Əhmədoğlu. Azərbaycan Dövbədən Təbəzi İdman Akademiyasını bitirmişəm. Sonra Azərbaycan Prezidentində İdarəçilik Akademiyasını bitirmişəm. Uzun müddətdir, 20 ildən çoxdur gənclər idman sahəsində müxtəlif vəzifələrdə Bakı Şəhər Gənclər İdman Başdırısında məsləhətçi, aparıcı məsləhətçi, sektor müdürü, şöbə müdürü və artıq bir neçə illərdir ki, Nərmanov rayon Gənclər və İdman İdarəsinin rəisi kimi fəaliyyət göstərirəm. Həmçinin Yeni Azərbaycan Partiyasının Nərmanov rayon təşkilatının sədri müavinəyəm. Rayonda bir çox komissiyaların, qurumların üzvüyəm. İllərdir gənclər sahəsində çalışırsınız. Bax, necə oldu ilk dəfə gənclər sahəsinə gəldiniz? Mən 98-ci ildə Bədən Tərbiyəsi İdman Akademiyasına daxil olanda o zaman yeni-yeni gənclərin fəallaşması, təşkilatlanması başlayırdı və biz bir ictimai birlik yaratmışdıq. O ictimai birliyin vasitəsilə gənclərin asudə vaxtının səmərəli təşkil olunan intellektual bacarıqların inkişaf etdirilməsi və bir sıra işlərin, gənclərin tədbirlərin həyata keçməsi məşğuldu və Bakı Şəhər Gənclər İdman Baş İdarəsində boş vakant yer olduğuna görə müraciət etdi və o zaman oraya işə qəbul olunduq və onu mənə ona görə götürdülər ki, mən Bədən Tərbiyəsi İdman Akademiyasında da, Bakı şəhərində də öz yaşlılarım arasında fəal bir gənc idim və gənclərin ətrafıma toplamağı bacarırdım. Gənclər sahəsi çətindir mi? Gənclər sahəsi bütün sahələrdən çox maraqlı və çox zövqlü bir sahədir. Bilirsiniz, nə qədər insan yaşlaşdıqca, nə qədər insan stajı çoxaldıqca, iş qabiliyyəti çoxaldıqca, yenə də hər gün gənclərdən yeni bir fikirlər öyrənir. İndiki gənclərlə işləmək üçün insanın biraz çox savadlı olmalıdır, çox qabiliyyəti olmalıdır, bacarıq olmalıdır. Niyə? Çünki indiki gənclik, indiki uşaqlar artıq elektronu daha sizdən yaxşı, bizdən yaxşı, daha çox qabiliyyət qavrayır, daha çox proqramlar öyrənir, daha çox işlər görür. Bizim dövrümüzdə o haradasa mən neçə illə işləyəndən sonra telefon icad olunmuşdu, telefon istehsal olunmuşdu, artıq 3-4 yaşındakı uşağın əlində telefon olur və istənilən proqramı yükləyib, istənilən sahədə iş görə bilir və bu da gənclərimizin bizdən bir neçə pillə, bir neçə addım öndə olmasına gətirib çıxardı. O gənclərlə işləmək üçün də gərək siz onlarla ayaqlaşasınız, onlardan daha çox öyrənmək üçün həm yeni biliklər, yeni elmlər əldə etməyə çalışasınız və hər gün öz üzərində işləyib, öz üzərinizdə işləmək lazımdır ki, bu yeni bilikləri qavraya biləsiniz. Ümumiyyətlə, gənclər sahəsinin hansı öhdəlikləri var? Bax, həm məsuliyyət tələb eləyir, həm hər hansı bir öhdəlik tələb eləyir. Bax, bu hansı öhdəlik? Gənclər sahəsi mən işləyən dövlət məmurları, gənclər sahəsində işləyən məmurların öhdəliyi orta məktəbdə işləyən müəllimlərin öhdəliyindən bir az da çoxdur. Ona bərabərdir, bir az da çoxdur. Çünki yetişməkdə olan gənc nəsli elə yetişdirməlisiniz ki, həm o vətənini sevməlidir, həm dövlətini sevməlidir, həm milli vətənpərvər ruhda böyüməlidir, böyüyünə hörmətlə yanaşmalıdır, adət-ənənələrimizə böyük hörmətlə yanaşmalıdır və onların hamısını gənclərdə qavramaq lazımdır. Onları beyinlərinə yer etmək lazımdır ki, dövləti, dövlətçiliyi necə sevmək lazımdır. Sabah biz müharibə dövründə yaşayırıq, vətənpərvər ruhda böyütməliyik gənclərimizi, vətənpərvər sahəsində təbliğat işləri aparmalıyıq ki, ölkəmizi necə sevmək lazımdır, bayrağa necə hörmətlə yanaşmaq lazımdır, cənab prezidenti necə hörmətlə yanaşmaq lazımdır, dövlətin rəhbərinə necə hörmətlə yanaşmalıdır. Bu sahədə gənclər sahəsində işləyən şəxslər mütləq və mütləq digər sahədə işləyən şəxslərdən 4 qat, 5 qat məsuliyyətli iş görməlidirlər. Ümumiyyətlə, Nərimanov Gənclər İdarəsi bir günlük iş prosesi necə keçir? Nərimanov rayon Gənclər İdman İdarəsi il ərzində 200-dən çox tədbir keçirdir.
O 200 tədbir həm gənclər sahəsindədir, həm idman sahəsindədir. Və bizim ətrafımızda minlərlə könüllü gənc var. Bu gün Ali Baş Komandanımız, cənab prezidentimiz 2020-ci il könüllü il elan edib və bu bizim üçün şərəfli bir ildir, uğurlu bir ildir və bu sahədə biz işlərimizi daha çox məsuliyyətli aparmağa çalışmalıyıq və bizim bir günlük işimiz çox məsuliyyətli işdir. Məsələn, günər Səhər başlayır və gün ərzində görəcəyimiz işləri və sabaha nə iş görəcəyik, o plana baxılır. Hər gün bir 20-dən çox gənc gəlir, hərəsi müxtəlif bir təkliflə, müxtəlif bir fikirlə yaxınlaşır və maraqlı bir gün olur. Bu gün siz əyləşdiniz burada, səhərdən axşama kimi gələn gənclərimizin fikirləri ilə maraqlanırsınız. İndi sizdən öncə bir gəncimiz yaxınlaşdı. Bu 50-li olan gənclərə dəstək aksiyası keçirilir, onun razılığını verdi. Ondan öncə bir gəncimiz yaxınlaşdı, bir qrup gəncimizin, könüllü gəncimizin ekskursiyasını xahiş etdi və bundan hamısı həyata keçir. Bir gəncimiz Nərmanov ərazisində olacaq. Nərmanov rayon ərazisində olacaq və bir gəncimiz bu gün yaxınlaşıb 26 fevral Xocalı soyqırımla bağlı bir aksiyanın keçirilməsini, beynəlxalq tədbirin keçirilməsini təklif etdi. Ondan hamısı öz qüvvəsində, öz növbəsində bizim idarənin əsas planına daxil olur və istənilən gəncimiz, istənilən idmançımız təklif etdiyi hər bir layihə düşünmədən qərarlaşdırılır və həyata keçirilir. Çünki gənc bizi ümid yeri kimi görür. Gənc bizi layihəsinə dəstək verən bir idarə kimi görür və biz də dövlətin bir balaca idarəsi olaraq dövlətin siyasətini, gənclər və idman siyasətini həyata keçirən yerli qurum olaraq gəncin bütün tövsiyəsini, xahişini, fikrini həyata keçirməyə borcluyuq. Necəb mənim, layihələrdən danışdıq. Baxın, il ərzində 200-dən çox layihə həyata keçirik, tədbir həyata keçirik. Bax, bu layihələrə gənclər necə müraciət edə bilər? Və bir də ki, hansı ki o Nərmanov rayonu ərazisində yaşayan gənclərə aiddir, yoxsa digər rayonun gənclər də müraciət edə bilər? Maraqlıdır, maraqlıdır, bizim üçün də çox maraqlıdır və mən öz qeydlərimdə də onu həmçinin müşahidə edirəm ki, bizim rayonun tədbirlərinə Nərmanov rayonunda yaşayanlardan yanaşı Nərmanov rayonunda təhsil alan tələbələrimiz var ki, 22 minə yaxın tələbəmiz 10 universitetdə Nərmanov rayonunda təhsil alır. Onlarla yanaşı digər qonşu rayonlardan da, fəal gənclərdən də bizim rayonun tədbirlərinə müraciət edirlər. Hətta biz bir neçə gün öncə 2 fevral gənclər günündə mükafatlandırmayırdı. Rayon gənclərinin yanaşı 5 nəfərə yaxında digər rayonda təhsil alan, digər rayonda yaşayan, digər rayonda öz işlərini quran gənclərimizə də mükafat verdik. Çünki o da bizim tədbirlərə qoşulur, bizim könüllülərimizdir, bizim tədbirlərə yaxından iştirak edirlər. Və biz rayona bölmürük. Əgər idarəyə kimsə müraciət edirsə, idarənin tədbirlərinə müraciət edirsə, biz onu hər zaman dəstək və diqqət göstəririk. İcazə var. Əlbəttə var icazə. Azərbaycan gəncidir. Biz Azərbaycan gənclərlə işləyirik. Və bugün Gəncədən mi, Naxçıvandan mı, Qazaxdan mı, Qubadan mı, hamısı Azərbaycanın gələcəyidir. Və biz çalışırıq ki, Vahid Azərbaycan gəncliyi formalaşsın və bizim Gənc İdman Naziri Cənab Azad Rəhimovun da tövsiyə və tapşırıqları bundan ibarətdir ki, hər bir gəncə öz yaxınınız kimi, öz doğmanınız kimi yaxınlaşın, müraciət edin və onun qayğısına qalın. Odur ki, qaldı tədbirlərin bilinməsində bizim sosial şəbəkələrdə idarənin səhifələri var və Facebookda, Instagramda və digər sosial şəbəkələrdə idarənin səhifələri var və ən əsas tədbirləri, mühüm tədbirləri bir neçə gün öncədən elan olunur ki, belə bir tədbir keçirilir və biz bir neçə gün öncə gözəl bir tədbir fotomarafon layihəsinə müraciət etmişdik. Təxminən 300 nəfərdən yaxın gənc sosial şəbəkədə, Facebook səhifəmizdə müraciət etdi ki, biz o layihəyə qoşulmaq istəyirik və qoşuldular da gözəl bir layihə keçirildi. 300 nəfər ətrafında bir neçə nəfər də artmışdı. Heydəli mərkəzinin önündə 400 nəfərdən çox bir iştirakçı ilə fotomarafon keçirdik. Hər öz şəklini çəkib layihəyə qoşuldu və qaliblər
mükafatlandırır. Biz çalışırıq ki, bütün tədbirlərdə, bütün layihələrdə, yarışlarda iştirak edən hər bir gənci nəzərə alaq. Məsələn, tutaq ki, hansısa bir müsabiqədə birinci, ikinci, üçüncü yerlər mükafatlandırılması nəzərdə tutulur. Amma biz düşünürük ki, oraya 70 nəfər müraciət edibsə, onu ora iştirak etdiyinə görə də fəxr fərmanla, sertifikadan təltif edirik ki, o uşaq sevinsin, valideyni sevinsin, müəllimi sevinsin, məktəbin direktoru sevinsin, ətrafı sevinsin və o uşaq sevindiysə, ətraf sevindiysə, o uşaq dövlətini, millətini sevir, ona hörmətlə yanaşır və o fəxr edir ki, Azərbaycan Respublikasının gəncidir, vətəndaşıdır. Necəb əlim, qeyd elədiniz ki, indiki gənclər yəni, daha çox belə beyin olaraq inkişaf edir, daha çox belə inkişafa meyilli olur. Bu da elektron sahə ilə bağlı təbii ki. Amma, məsələn, onlar il ərzində hansı layihələrlə müraciət edirlər və sizin, məsəl üçün, tövsiyəniz olar ki, onlar sırf bu mövzularla müraciət etsələr daha yaxşı olar. Sosial layihələrdən söhbət gedir. Sosial, bəli, onlar çox layihələr müraciət edirlər. İntellektual yarışlar müraciət edirlər. Bir çox tədbirlər keçirməyə müraciət edirlər, görüşlər, tanınmış ziyalı alimlərin görüşlərini dəfələrlə məndən istəyirlər, bu görüşlər təşkil olunur. Sonra təhsilində fərqlənmiş insanların mükafatlandırılmasını dəfələrlə istəyirlər. Bizdə bilirsiniz, ali və orta ixtisas təhsil məsələsində bizim nümayəndəliklərimiz var, tələbə gənclər təşkilatları var. Onlar öz tələbələrinin fəal olmasını, aktiv olmasını nəzərə alaraq təşkilatlar eləyirlər, biz onu nəzərə alırıq. Bir çox onun yaxşı tələbədirsə, məzun olursa, işlə təmin olunmasını biz Məşğulluq İdarəsinin bircə onun işlə təmin olunması idi. 2019-cu ildə bir 20 yaxın gəncimiz işlə təmin olunub. Bir ondan çox gəncimiz xarici ölkədə seminarlara, tədbirlərə yola salınıb. Bir 3700 nəfər gəncimiz təltif olunub, fəxri fərmanla, diplomla, sertifikatla, medallar. O proses necə olur? Yəni, müraciət elənir və ya qurumlar, məsələn, təhsil ocaqları tərəfindən siyahı verilir? Biz həm təhsil ocaqlarının əlaqələrimizi yüksək səviyyədə qururuq rəsmi məktublaşma məsələsində, həm tələbə gənclər təşkilatımız müraciət edir, həm rayonda yerləşən gənclərin qeyri-hökumət təşkilatları müraciət edirlər. Biz onlarla birgə bu işləri görürük. Mükafatlandırma məsələsində də gələndə mütləq gənc ya uşaq, ya şagird hansısa bir tədbirdə iştirak edib nailiyyət əldə etməlidir. Biz təsəvvür edirik ki, 3700 nəfərdən çox 2019-cu ildə gəncimiz, idmançımız mükafatlandırılıb. Bu 3700 nəfər mükafatlanırsa, təxmini burada bir 30 minə yaxın insan iştirak edib ki, ondan 10 nəfərdən biri mükafatlandırılıb, təltif olunub. Və bu da yaş kateqoriyası varmı orada, yoxsa? Biz gənclər siyasəti 14-29 yaş kateqoriyasıdır. Amma biz düşünürük ki, 7 yaşından, 8 yaşından, 1-ci sinifdən, 2-ci sinifdən biz artıq gənclərlə məşğul oluruq və ta Aqsaqqallar Şurasına qədər biz ümumi olaraq... Yəni, belə çıxır ki, siz yeni yetmələrdən... Anadan olandan, rəhmətə gedənə qədər biz insanlarla işləmək məcburuq və işləməliyik. Çünki gənclər bir tərəfdə, həm də biz idmançılarla məşğul. İdmanın yaş həddi yoxdur axı. 3 yaşından, 4 yaşından idmana qoşulur, gəlir 5 yaşında. 5 yaşında bizim bir şahmatçımız 1-ci dərəcə kateqoriyası doldurmuşdu və bu Azərbaycanda ilk dəfə idi ki, 5 yaşında bir gəncimiz 1-ci dərəcəli kateqoriyanı, dərəcəni doldurmuşdu. Yəni bu rekord dərəcə. 5 yaş, indi mən gözləyək ki, 14 yaş tamam olsun, sonra gələk bundan işləyək. Əslində yaxşı var ya. 5 yaşından başlamış, ta 70 yaşına, 80 yaşına qədər biz insanların işləməli. Yaşlı insan idman eləyə bilməz, yüngül yürüş edə bilməz. İdman sahası. Siz də ona qarşı stimul verərək. Əlbəttə, yaşlı insan Nərmanov parkına çıxın, nə qədər yaşlı insan nərdə oynayır, domino oynayır. Onların asla vaxtını təşkil etmək üçün nərdə oynayır, nərdə yarışı, domino yarışı keçirdə bilməliyik, şahmat yarışı keçirdə bilməliyik, bilərik. Onlara bir diplom verəndə sevinməyəcək, o yaşda insana ruh yüksəkliyi yaranacaq və vətənin dövlətini sevəcək və yetişməkdə olan nəvələrin də nəticələrin də dövləti sevdirməyə çalışacaq və inanın ki, yaşlı bir insana diplom verib evinə yola salanda onun evdə də böyük bayram apavası yaranır. Biz axı bunlardan niyə vaz keçməliyik ki, bizim vətəndaş deyil, Nərmanov vətəndaşı deyil, Azərbaycan vətəndaşı deyil, işləmək lazımdırsa, onlarla da işləmək lazımdır. Yaş həddi mən görmürəm. Necə
Məlim, bildiyiniz kimi Cənab Prezident qeyd edir ki, hər çıxışındakı gənclər mütləq şəkildə vəzifələrdə olmalıdır, gənclərə yer verilməlidir. Həqiqətən, məsələn, belə götürsək, gənclər onlara, məsələn, tapışırılan, verilən o vəzifələrdə həqiqətən öhdəsindən gələ bilərlərmi? Təbii ki, biz Cənab Prezidentimizə çox təşəkkür edirik ki, son islahatlarda gənclərə böyük önəm verdi. Və Cənab Prezident bir çıxışında da qeyd etdi ki, biz gənclərə önə çəkirik, amma yaşlı nəslin təcrübəsindən istifadə etmək şərti ilə. Bəzi yaşlı nəslin insanlarımız var ki, həqiqətən də onların təcrübəsi mütləq gənclərə lazımdır, amma gənc özün göstərməsi üçün, gənc özün doğrultması üçün mütləq ona bir yeni bir pəncərə açmaq lazımdır, yeni iş yerləri yaratmaq lazımdır, yeni bir nəfəs vermək lazımdır ki, özün göstərə bilsin. Təsəvvür edin ki, bir tədbirdir, bir gəncə tapşırırıq. O gənc heç bir dəstək göstərmir, ancaq gənc özün doğrultmaqdan yana onu həyata keçirdi. Bizim üçün bugün sevindirici haldır ki, ötən ilin sonlarında ölkədə parlament bələdiyyə seçkiləri keçirildi və bələdiyyə seçkilərində Nəriman Orarın 19 bələdiyyə üzvündən 11-i gənc seçildi. Bu artıq bizim üçün sevindiricidir və gənclərin hətta bələdiyyənin rəhbərliyində də komissiya sədrləri, sədr müavini hamısı gənclər oldular və bu gənclərə böyük bir yeni bir nəfəs verdi və yeni bir işlərin açılması və yeni bir dəstək göstərilməsinə gətirib çıxartdı. Və bu gün sevindirici hal oldu ki, ölkənin digər rayonlarında da və digər mərkəzi icra hakimiyyəti orqanlarında da gənclərin önə çəkilməsi, gənclərin məhsul vəzifələrə təyin olunması gənclərə böyük ehtimaddır və biz gənclərdə hər zaman Cənab Prezidentimizə, Ali Baş Komandanımıza da minnətdarıq ki, biz gənclərə həqiqətən də hər zaman böyük bir dəstək göstərir. Mən cavan, gənc bir yaşdan mənə dövlət qurumunda fərqlənmə medalinə təltif etdi Cənab Prezidentimiz. Bu da mənim üçün böyük bir stimuludur, böyük bir şərəfidir ki, o medalı 40 yaşından sonra 20 il staj olan insanlara verirdilər və bu gün neçə illərdir artıq 5 ildən çoxdur ki, mən dövlət qurumunda fərqlənmə medalı almışam. Bu da Cənab Prezidentimizin gənclər siyasətində böyük töhfəsidir və bir neçə gün öncə artıq Cənab Prezident tərəfindən gənclər mükafatı təsis olundu və il ərzində fərqli-fərqli sahələrdə fərqlənmiş insanlar mükafatlandırılır. Artıq bu neçə illərdir ki, bu sahədə gənclərə dəstəkdir. Artıq könüllü ilin elan olunması ilə bizim üçün böyük bir hədiyədir. Çünki biz könüllülərlə işləyirik və bugün könüllülük ilində də gənclərimiz daha çox könüllü olacaqlar. Azərbaycanda könüllülük sahəsində böyük bir təcrübə var, bilirsiniz, Avropa oyunları, İslam oyunları, Formula 1 yarışları, hətta Eurovision tədbirində belə Azərbaycanın könüllüləri öz xidmətlərini, dəstəklərini göstərdilər. Hətta görürdünüz ki, siz əlil arabasında imkan məhdudu, sağlamlı məhdiyyatı az olan insanlar da könüllü oldular və o insanlar da Cənab Prezidentin siyasətinə, onun Avropada, dünyada apardığı siyasətə dəstək olmaq üçün öz könüllü xidmətlərini göstərirlər. Necəf mənim, irəlidə hansı layihələr var, hansı tədbirlər var, yəni gözlənilir? İrəlidə biz işimizi bu il könüllü ilinə qurmuşuq. İrəlidə könüllü gənclərimizin artıq bilirsiniz də, neçə illərdə mən qeyd etdim, könüllü institutu yaranıb Azərbaycanda və artıq biz istəyirik ki, bu il könüllülərimizi daha da diqqətə saxlayaq. Onların düşərgələrinin təşkil edilməsi, yay düşərgələrinin, onların vətənpərvər düşərgələrinin təşkil edilməsi, sırf onların həyata keçirdiyi, məqsədə uyğun olduğu layihələrin dəstəklənməsinə nəzərdə tutulur və biz idman sahəsində də şahmat, dama, basketbol, voleybol yarışlarının həm şagirdlər, tələbələr arasında, həm də könüllülər arasında keçirilməsi nəzərdə tutulur və biz istəyirik ki, qarşıdan gələn aylarda, may ayında bizim Böyük Vətən Müharibəsinin qələbə yubileyə gəlir, onunla bağlı bir sıra işlər görüləcəkdir. Gənclər sahəsində fərqlənmiş insanların
yaşlı insanların bu sahədə işləyib çalışıb başqa sahəyə keçmiş insanların yeni gənc nəslindən tanışlanması, ondan təcrübəsindən istifadə olunması və bir sıra fəal gənclərimizin işlə təmin olunmasının planımız da var. İnşallah bunlar da bu il ərzində davam etdirəcək. Bizdə elədir ki, hər an yeni tədbir çıxa bilər ortalığa, hər an yeni fikir ortalığa çıxa bilər. Planlamadan əlavə yüzlərlə əlavə tədbir çıxa bilir və çıxır da. Bu gün sizin buradasınız, sabah biz başqa bir tədbir planlaşdıra bilərik. Halbuki sabah heç bir tədbir keçirməyə planlaşdırmaya bilərik. Amma sabah böyük bir tədbir keçirdə bilərik və bunlar da gənclər həyata keçirir. Siz içəri girəndə gördünüz, bir neçə gənclərimiz orada gözləyirlər. Onlar da nəsə planları var, həyata keçirmək istəyirlər və onlar hamısı da sabah ola bilər. Qarşıdan Novruz bayramı gəlir, qarşıdan 31 Mart soyqırımı gəlir, bunlarla bağlı bir sıra işlər gəlir. Bizim çox önəmli günlərimizdən biri aprel döyüşlərinin il dönümü gəlir qarşıdan. Onlarla bağlı biz bu yaxınlarda bir aprel döyüşlərinin iştirakçıları, vətən mücahidlər kitabın hazırlanmasında və həyata keçirilməsində idarəmiz dəstək göstərdi və bütün aprel döyüşləri şəhid ailələrin hamısını bizim idarəmizdə yığışıb böyük bir tədbir keçirdi. Biz bir neçə gün öncə bizim rayondan şəhid olmuş aprel döyüşlü Mahir Mirzəyevin ad gününü biz böyük bir şəkildə qeyd etdik və biz rayonumuzda olan şəhidlərin 20-dən çoxunu xatirəsinə əbədiləşdirmək üçün hər il onların anım və şəhadət doğum günü və şəhadət olduğu günləri həsr olunmuş idman yarışları, böyük bir konferanslar keçirdirik və onların valideynləri ilə bağlı böyük bir diqqət mərkəzində saxlayırıq. Onların doğum günlərində bir qrup könüllü gənclər onların evlərinə gedirlər. Böyük sevinç yaşanır onların evlərində də. Bu bizim üçün önəmli işlərdən biridir. Biz milli adət-ənənələrimizin həyata keçirilməsi, onların gənclər arasında təbliğ ilə bağlı bir sıra işlər görürük. Atributlarımızın təbliği ilə bağlı bir çox tədbirlər keçirdirik və ölkə prezidenti tərəfindən irəli sürülmüş digər tapşırıq və tövsiyələrin həyata keçirilməsi üçün də xidmətlərimizi həyata keçirdirik. Necəb müəllim, son olaraq gənclərə tövsiyəniz nədir? Gənclərə tövsiyəm çoxdur. Gənclər ilk öncə bilikli olmalıdırlar, savadlı olmalıdırlar, bir çox dilləri bilməlidir, hər gün mütaliə etməlidirlər. Hər gün nəsə əldə etməyə çalışmalı da bilib axımdan, ölkəsini sevməlidir, vətənini sevməlidir, böyüklərinə hörmətlə yanaşmalıdır, milli adət-ənənələrimizi qoruyub saxlamalıdır, tərbiyəli olmalıdır və ən əsası dövlətimizə, dövlətçiliyimizə sadiq olmalıdır. Gənclərimiz belə savadlı, bilikli, bacarıqlı olandan sonra biz işğal altında olan torpaqlarımız da həm istər silah gücü ilə, həm istər bilik gücü ilə, qabiliyyət gücü ilə almağı qadir olacaq. Necəb müəllim, çox təşəkkür edirəm bugünkü müsahibə üçün. Çox maraqlı söhbətimiz alındı. Çox sağ olun gəldiyinizə görə, minnətdaram, təşəkkür edirəm. Və mən sizin çıxışlarınızda da, müsahibələrinizdə də baxıram. Çox gözəl bir yolda yürüyürsünüz inşallah. Uğurlarınız davamlı olsun. Bizim üçün də çox sevindiricidir ki, bizim qonağımız sizsiniz.